Boy hormonu müalicəsi gündəlik iynə şəklində vurulmalıdır. Bunu eşidən valideynlər həyəcanlanırlar, təşvişə düşürlər ki, uşaq gündə iynə vuracaq. Nə üçün boy hormonu hər gün vurulmalıdır? Çünki bu, əziz valideynlər, əvəzedici müalicədir. Stimul müalicəsi deyil. Bəzi müalicələr var ki, stimul şəklində verilir, ondan sonra orqanizm öz funksiyalarını bərpa edir. Bəzi maddələr də var ki, vitaminlər misal üçün defisiti var, o defisiti əvəz edirik, vitamin veririk uşağa, ondan sonra qida maddələri ilə və orqanizmin özündə bəzi maddələr sintez olunur deyə növbəti davamlı müalicə etməyə ehtiyac olmur. Amma boy hormonu belə deyil. Boy hormonu fizioloji olaraq özümüzdə davamlı olaraq ifraz olunur günün əksər hissəsində. Sadəcə olaraq bəzi vaxtlarda pik olur, yüksək həddə olur, sonra yavaş-yavaş azalsa da daima ifraz olunur. Ona görə də əgər uşaqda boy hormonu çatışmazlığı varsa və yaxud çatışmazlıq yoxdur, boy hormonuna qarşı toxumaların dirənci varsa, yəni yetərli deyil boy hormonu uşağın, o halda uşaq davamlı olaraq boy hormonu müalicəsi almalıdır ki, öz fizioloji ritminə uyğun bir ritm yarada bilək.